Mən yaxşı xatırlayıram. Həmin gecə. Bəzən xatirələrin sənə gülməli gələ bilər. Mən yaxşı xatırlayıram. Dərimi ülgüz kimi kəsən it yağmur dənəciklərini. Geri çəkilin, təcili yardım yoldadır. Mən az qala qan ikisindən ölürdüm. Lakin ölmədim. Səni tapmalı idim. Və tapanda artıq arzuladım ki, kəş tapmayayım. Gözləmə otağı. Orada oturub, vəziyyəti gözdən keçirdim və nəyi necə dəyişə biləcəyimi düşündüm. Siz də hamı kimi gözləməlisiniz. Mən bir neçə gündür ki, buradayam. Həkim dedi ki, o sadəcə yatır. Təəssüf edirəm. Biz əlimizdən gələn hər şeyi etdik. Sizin xatirələriniz sizə güc versin. Biz arxamızda buraxdıqlarımızın qəlbindəyik. Biz həqiqətən yaxşı yerə gedirik. Axı bir insan həyatına bir gündə necə son qoymaq olar? Onlara demək istədiyim o qədər söz vardı ki, lakin sənə dedim. Son. Ölü olmanız üçün ölməyə ehtiyacınız yoxdur. Mən sənsiz yaşamağa alışdım. Lakin hələ də arzulayıram ki, kaş mən ölərdim. İstərdim o maşında mən olum. Gözləmə otağındaysa sən. Burada duran sən olardın. Lakin reallıq elə deyil, eləmi? Oyunun yaradıcısı Gordon Brown.